Tərtərdə 24 yaşlı gənc miniyə düşüb, hadisə rayonun Borsunlu kəndində qeydə alınıb. Xəsarət alan gənc Bərdə mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Onun sağ ayağının pəncə hissəsinin travmatik amputasiyası həyata keçirilib. Hazırda vəziyyəti orta ağır kimi qiymətləndirilir. Müalicəsi xəstəxanada davam etdirilir. Ərazinin minalı olmasından xəbərsiz olan 24 yaşlı Əli Ağalarov bildirib ki, Borsunlu kəndi ərazisində örüş yerinin yaxınlığında fərdi təsərrüfatına aid heyvanlarını axtararkən miniyə düşüb. Qoyunlarım bitmişdi, onları gətirmək istəyərkən miniyə düşdüm. Yəni, bilmirdim orada mina var, yoxsa yoxdur. Əvvəllər həmin ərazidən bir dəfə keçmişdim, orada heç nə olmamışdı. Yəqin ki, mənə başa düşürüm ki, sil yük çəkmişdi onları. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri prosesual hərəkətlər aparılıb, faktla bağlı araşdırmalar davam edir. Xatırladaq ki, son bir ay ərzində Tərtər rayonunda bir neçə mina partlayışı hadisəsi baş verib. Nəticədə bir nəfər ölüb, üç nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Emin Babayev, Fəzai Səfərov, Orxan Aslan, APA TV.